Çoxlarının problemi revmatizm. Elə bir orqan yoxdur ki, onun təsirindən zədələnməsin. Oynaq ağrıları və revmatizm. Onları bir-birindən necə fərqləndirə bilərik? Hər oynaq ağrısı revmatizmdirmi? Kaspian International Hospitalı mütəxəssisi Şəhla Hadıyeva deyəcək. Azərbaycan populyasiyasında ən çox yayılan iki növ revmatik xəstəliyi haqqında məlumat verəcəyim. Bunlardan birincisi revmatoid artrit xəstəliyidir, ikincisi də el arasında deyirevmatizması kimi tanılan ankilozant spondilit xəstəliyidir. Yüksək ixtisaslı həkim-psixiatr Əmrah Abdullayev də qonağımız olacaq. Təşviş bozulduqları, onların müəyyən edilməsi, diagnostikası və müalicəsindən danışacağıq. Sağlam yaşamaq üçün bizi izləyin.